Baş gəldik. Vətən müharibəmiz davam etdiyi üçün bizim də ancaq bircə mövzumuz var. Artıq 11 gündür gedən döyüşlərin bilavaxtə meydanında və ətrafında nələr baş verir? Bu haqqda danışacağıq. Üzərində dayanacağımız əsas suallar isə bunlardır. Niyə ermənilər faqlara qarşı dirənir və yenildiklərini etiraf etmək istəminlər? Erməni təbliğatının əsas silahı Telegram, gücün məxs ora verilməsindən səbəb nədir? İti qovan kimi qovulur. Bəs iti necə qovurlar? İtlə müsahibə Cəfədə nə baş verir? Bu günlərdə hamını ən çox düşündürən sual yəqin ki, ancaq budur. Azərbaycan tərəfi təbii bu mövzuda haqlı olaraq açıq danışmır. Erməni tərəfi isə o qədər həyasızcasına yalan və dezinformasiyalar yayır ki, onlarda nəyin baş verdiyini, yox, vermədiyini öyrənmək olar. Erməni təbliğatının iyrəncliyi bu günlərdə bütün çıplaqlığı ilə göz önündədir. Göbbels sağ olsaydı, yəqin ki, Ermənilərin etdiklərinə sakit baxa bilmədəyək, indi qırağa çəkilib əsəblə siqaretini sümürürdü. Ay yoldaş, sən dəqiq bilirsən ki, Göbbels siqaret çəkən olub. Televizorda özündən başqa nəyəsə baxırsan, xəbərin yoxdur ki, filmlərdə siqaret olanda üstündə belə mozaika verirlər ki, görünməsin. Üzür istəyirəm. Yəqin ona görə belə əsəbləşib ki, təqdim eləmək yadımdan çıxıb. Demək oq, sosial şəbəkə fəalı, bloqer, sosial şəbəkə demişkən, axı o andırı məhdudlaşdırmışdılar, bəs sən verlişə necə qoşulmusan? Palaza bürün, el ilə sürün, həm kimi VPN-lə. Niyə? Nə vacib idi? Axı dövlət bunu məhdudlaşdırıb ki, siz girib şəbəkədən nə öz beyninizi dezinformasiyalarla yükləyəsiz, nə də başqalarının. Mən cəmi 2 nəfər tanıydım ki, həqiqi vətəndaş məsuliyyəti göstərərək heç nəyə baxmadan telefonlarında VPN əlavələri yazmadılar və şəbəkəyə girmədilər. Hətta də onlardan belə özündən başqa hamının şəbəkədə olduğunu görəndən sonra 2 gün əvvəl təslim oldum. İkincisi isə hər bişini sevən şəxs olduğundan, hələ də alınmaz qala kimi dayanıb və ancaq Dövlətin verilməsini lazım bildiyi informasiyaları da televiziyalardan və saytlardan aldı. Əgər mənim tanımadığım başqa belə məsuliyyətli vətəndaşlarımız da varsa, buradan hamısını salamlayıram və bunun nə üçün edildiyini əyani şəkildə göstərmək üçün qayıdırıq Erməni təbliğatının iyrəncliyinə. Göbbelsin vaxtında təbliğatın əsas vasitəsi radio idi. Əgər o vaxt internet olsaydı, yəqin ki, faşistlər bütün dünyanı tutmuşdular və bəzi çayxana ağzı göycəklərinin dediyi kimi indi hamımız Mercedes sürərdik. Əlbəttə ki, tarixçi inkişaf etsəydi, əslində indi heç də Mercedes filan sürmürdük, böyük ehtimalla indi biz yox idik. Amma Göbbels o mənada rahat yata bilər ki, davamçıların əlinə internet düşüb və onun metodları sosial şəbəkədə geniş tətbiq olunur. Onlar da fürsətdən maksimum istifadə edərək unikal həyəsizliklə elə yalanlar deyirlər ki, mənim yadıma Bulqakovun Volandının ateist şair Ivan Bezdomna haqqında dedikləri düşür. Az qala mənim özümə sübut edəcəkdi ki, mən yoxam. Hazırda ermənilər gücü daha çox Telegram kanallara veriblədi. Bu müəyyən mənada anlaşılan taktikadır. Çünki əvvəla getdikcə informasiyanı yayımını bu formatının populyarlığı artır Telegramın ulduzu Zenitdə doğdu, yüksəlməkdədi. Bunu Belarus hadisələrində də gördük. Bəs niyə Ermənilər üstünlüyü məs Telegram kanallarına verirlər, hə? Bunun bir izahı var ya yox? İndi nə edəyək? Biz də Telegrama keçək? Var, yox. Yəni izahı var, siz isə yox, keçməyin. Əvvəla Telegramı bloklamaq daha çətindi. İkincisi Telegram kanalının sosial şəbəkədən üstünlüyü ondadı ki, burada yayımlanan informasiyalarda şərh yazmaq olmadı. Məsələn, ermənilərin əsas Telegram kanallarında məlumat yayılır. Qadəkət zərbəsində məhduz qalan yaşayış məntəqələrindən 200 min adam Bakıya qaçıb. Əgər bu yalan sosial şəbəkədə yayılsaydı, onda biz qorxmuyoruz, nabod qızışıyoruz, deyən Gəncəlinin videosunu həmin xəbərin altında şərh bölümündə paylaşardıq. Bu əhali, Gəncə əhalisi, ümumiyyətlə Azərbaycan əhalisi qan görəndə qorxmur. Qan görəndə nabod qızışır. Amma Telegramda belə bir imkan yoxdur. Heç kim xəbərlərə şərh yaza bilmədi. Sən ya inana bilərsən, ya da inanmaya. Mübahisələndirmə imkanı mövcud deyil. Təksib olunmayan xəbər lentini görmək isə insan beyni üçün dəhşətli sınaqdır. Sosial şəbəkədə hətta doğru xəbərin altında mübahisələrin getdiyini görəndə insan tərəddüdə düşür. Telegramda isə ən qatı yalanların belə altında bir cümlədə təkzip olmur. İzləyici və mənbə təkbətək tək qalırlar. Və bu dueldə izləyicinin şansı yoxdur, çünki ona cavab atəşi açmaq imkanı verilməyib. Atəşi ancaq qarşı tərəf açır və sənin hətta emosiyalarını ifadə etməyin belə mümkün deyil. Məsələn, Ermənilər qəhrəman şəhidimiz, aprel döyüşlərində mövcudluq yerini dəyişərək həyatdan ürəklərimizə keçən Təbriz Musazadənin şəklini yayıb, deyirlər ki, biz Azərbaycan təyyarəsində vurulmuşuq, bu da onun pilotudur. Əgər bu Facebook-da, Twitter-də, Instagram-da, YouTube-da baş versəydi, dərhal kimsə Təbriz Musazadənin haqqındakı bütün məlumatları o xəbərin altında paylaşacaq. Beləliklə yalan yerindəcə və anındacə ifşa olunacaqdı. Amma Telegram-da, Dədə Xəlvət-də, Tülküdə bəy qısa bir haşiyəyə çıxım sonra mövzuyə qayıdacağıq. Mən bir neçə ay əvvələ, dəqiq desəm, Belarus hadisələrinə qədər düşünürdüm ki, insanlar xəbərləmədə interaktivliyin, yəni xəbərə münasibət bildirmək imkanının ləzzətini görüblərsə, daha onları end-to-end sxeminə qaytarmaq mümkün olmayacaq. Yəni əvvəllər qəzetlər, radiolar, televiziyalar, saytlar vardı, biz informasiyanı alırdıq, fəqət heç bir cavab vermək imkanımız yox idi. Amma sonra sosial media dövrü başladı və dünənə kimi heç bir interaktivliyin olmadığı həmin vərişə bu gün Facebook-da baxıb-baxı altında şərh yazırsınız ki, məsəl bu adamı efirə kim buraxıb. Amma Telegramda belə imkan yoxdur və belə çıxır ki, indi dəbdə olan siyasi ifadə elə desək biz multilateral xəbərləmədən sanki bir növ bezip yenidən end to end, yəni baş başa informasiya çatdırılması sxeminə qayıdırıq. Niyə? Bu çox maraqlı məsələdir. Ola bilər ki, sosial mediada hamının şərh yazmaq, münasibət bildirmək imkanının olması artıq bizi mental olaraq yorub və Beynimiz kütləvi informasiya çəkliliyindən qaçmaq istəyir. Axı biz fərqində olmaya bilərik, lakin fəqət sosial şəbəkədəki komment çoxluğunun yaratdığı informasiya çəkililiyi beynimiz üçün dəhşətli yüktür. Məncə Telegramın niyə belə sürətlə populyarlaşmasının psixoloji psixoloji səbəblərindən biri də bu ola bilər. Necə yəni, deyirsən, indi biz bloqerlər işsiz qalacağıq. Qırq-qırq postlarımızın altında minlərlə şərhlər yazılmayacaq, hə? Xahiş edirəm, kimsə bunun bəd ağzını yumsun. Yox, yəqin ki. Sosial şəbəkədə yerində qalacaq gigit statuslar da, onlara yaraşan minlərlə şərhlər də yazılmaqda davam edəcək. Sadəcə bizim bəyinlərimiz uğrunda mübarizə aparanlar end-to-end sxemə üstünlük verəcəklər ki, araya kimsə öz cavabı ilə girməsin. O başda olar, bu başda biz. Mən sosial şəbəkəni həmişə ictimai baxımdan şərh hesab etmişəm, amma Telegramın gətirdiyi bu end-to-end sxemi ondan qat-qat böyük şərhdir. Ermənin hər dəfənin təbliğatına fikir versək, onlar heç bir halda itkilərini və zəyif uduzan tərəf olduqlarını etiraf etmirlər. Məsələn, biz Madagiz qaytardıq, hətta adını da dəyişmişik, amma onlar deyirlər ki, yox, Madagiz bizdədir. Ermənin təbliğatından belə çıxdı ki, onlar möhkəm dayanıblar, Azərbaycan tərəfi isə hər dəfə hücum cəhd etsə də böyük itkilər verərək geri oturdulu. Guya, ermənilər bizim bəzi mövqelərimizi tutub bayraqlarını yüksəldirlər. Bilə yalanlarda məqsəd nədir? Ax, onsuz da cidanı çuvalda, əldən verilən məntəqəni isə dezinformasiya yağışının altında gizlətmək olmaz. Hansısa bir xəst gəndini itirdiyini nə vaxta qədər feyk xəbərlərlə gizlədə bilərsən ki? Burada ilk məqsəd daxili təbliğatdır. Çünki cəfədəki uğursuzluqlardan açıq danışılsa, ermənilər ayağa qalxıb paşiniyanı devirəcəklər. Hadisələrin artıq buna doğru getdiyini indidən aşkar hiss olunur. Digər tərəfdən Ermənilər hələ də ümid edirlər ki, hansısa üçüncü tərəf proseslərə qatılaraq itirdiklərini mövqeləri qaytarmaqda onlara kömək edəcək və ona da deyəcəklər ki, gördünüz, biz deyirdik də, heç nə edilməmiş. Amma bu çox yanlış mövqeydir. Çünki Azərbaycan tərəfi əgər istəsə daha çox ərazilərin azad olunduğunu elan edə bilərdi. Sadəcə biz qaytardığımız yox, möhkəmləndiyimiz əraziləri elan edirik. Bu isə deməkdir ki, cənab Ali Baş Komandanın Eljazilə kanalına müsahibəsində dediyi kimi, daha bizi heç bir qüvvə ordan çıxara bilməz. Məhz 3-cü tərəfin köməyinə hələ də ümid bəslədiklərinə görə Ermənlilər məğlubiyyətlərini taktiki geriləmə adı ilə təqdim etməyə çalışırlar. Mən Ermənlərin tərəfinə qətiyan tutmuram. Onlar bilmənhavı düşmənlərdir. Amma qorxduğum budur ki, bəlkə də doğrudan güc toplamaq üçün geri çəkiliblər və ciddi hücuma hazırlaşırlar. Yəni bəlkə doğrudan taktiki geriləmədir, hə? Hərb elmində müdafiənin iki növü var. Mövqey müdafiəsi və taktiki müdafiə. Mövqey müdafiəsi odur ki, sən ölsən də son damla qanına qədər olduğun mövqeydən tərk etmirsən. Taktiki yaxud manevr müdafiəsi odur ki, cınaqlar geri çəkilib möhkəmlənir. Sonra mərkəzin itkisiz geriləməsində imkan yaradıldı. Bu zaman texnikanı da silah susatanda özün lapazsan ki, arxa mövqelərdə müdafiə olmasan. Mən hərbi ekspert deyiləm, amma bilirəm ki, taktiki geriləmənin mahiyyəti təxminən budur. Digər ermənlərin elədiyi bu deyil axı. Onlar tanklarını, toplarını, bayraqlarını, hətta papaqlarını və şalvarlarını da qoyub qaçıldılar. Baxın, bax bu forma Ermənistan hərbi birləşmələrinin ordusunun formasıdır. Şalvarsızlar. Belə deyək, şalvarsız qaçıblar ərazilərimizdən. Onların süngərləri də Azərbaycan əskəri dayandı. Onların postları bizim əlimizdədir. Onların tanklarını biz sürürük. Taktiki geriləmə belə olmur. Bunun adı dabanına tüpürüb dalını tutub şalvarından xəbərdən olmadan qaçmaqdır. Və yaxud cənab Ali başkomandan dediyi kimi, indi biz göstərdik kim kimdir. İti qovan kimi qovururlar onları. İti qovan kimi Azərbaycan əskəri onları qovur. Bu sözlər şüpəsiz tarixdə qalacaq. Etiraf edəyək ki, heç birimizə bu qədər ləzzət eləyən başqa bir çıxış, nitq cümlələri heç vaxt olmamışdı. Bu düşmənin sadəcə məğlub yox, quyruğunu qısıp qaçmağa məcbur edilməsini rəmzləşdirən döyüş maşını idi sanki. Ali başkomandanın dediyi it kimi qovulmanın nə demək olduğunu və taktiki geriləmədən fərqini dəqiqləşdirmək üçün isə biz qərarə gəldik ki, bunu başqasından yox elə İtin özündən soruşaq. Beləliklə indi o Skype-la proqramımıza qoşulmalıdır. Düzün mən 22 illik jurnalist karyeramda ilk dəfədir itdən müsahibə götürürəm. Ona görə də dəqiq təsəvvür eləmirəm. İtlə salamlaşılmı? Xoş gəldiniz. Çox sağ olun. Dəvətimizi qəbul etdiyinizə görə. Sizə əziyyət vermək istəməzdəm amma İt kimi qovulmaq necə olardı? Bunu ən yaxşı təqiqləşdirə biləcək adam e, şəxs persona yəqin ki sizsiz. Mır. Bax ritə də. İnsanlar kimi itlər də eyni olmurlar axı. İt var ki, qanacaqlıdır. Paşol deyirlər, başına aşağı salıb çıxıb gedir. İt var ki, biraz sırtıqdır. Ancaq başla vurandan sonra zingildiyə zingildiyə qaçır. İt də var ki, lap həyansızdır. Nə paşol qanır, nə də baş atanda yedir. Ha, hə, hazırda bizi həmin o axırıncı kateqoriyaya itlər maraqlandırırlar. Elitləri necə qovulladılar? Qatılır çomağın qabaqlarına, zopalıya-zopalıya, təpiliyə-təpiliyə çıxarırlar. Hardan? Mır. Nə bilim hardan. Girməli olmadıqları halda girdikləri yerlərdən. Məsələn, məcidin həyətindən və ya da başqasının torpağından. Bizim dildə belə bir ifadə var. İt iyi verənə qədər çırpmaq. İtin iyi necə olur? Get elə dada. Məndə niyə soruşursan? həalda Şan elətrinə oxşamır. Öz istəyirəm. Deyəsən yersiz sual oldu. Sən ümumiyyətlə kitab zadə oxuyursan? Yoxsa boş-boş suallar verməyən elə şeylərə vaxtın qalmır? Niyə ki oxuyuram. Lukaqovun İtrəyini oxumusan? Ən sevdiyim məsəllərdəndir. Amma deyəsən indi siz məndən müsahibə götürürsüz axı. Yox, bax. Orda Şərkin necə qovulduğu yadındadır? Hə, üstünə qaynar su atırlardı yazğın. Aha. Yəni demək istədiyim odur ki, iti qovmağın çox yolu var. Hamsı da ağrılıdır o çaldıcıdır, təkramizdir. Şadiqdən söz düşmüşkən, o danışmağa başlayanda dediyi ilk söz səhv eləmirəmsə, abrvalq olur. Bəs sizcə bizim it kimi qovduqlarımız danışıqlarda başlayanda dedikləri ilk söz nə olacaq? Yəqin deyər ki, Caucasian Bureau, decided Karabakh to be Azerbaijan. Ə, i̇ndi sizinlə söhbət eləyəndə ağlıma gəldi ki, bizim dildə itlərlə bağlı çoxlu məsələlər var. Megabyte-ın bu yox vaxtında onsuz da məni xərçə salmışam. Bu əyb yox, cüplə gəlsin. Məsələn, deyirik ki, filankəs it günündədir. Bu nə deməkdir? Çox ədalətsiz təşbiihdir. Qovlan Ermənilərin bunkerlərinə baxanda məlum olur ki, bizim günümüz toya getməli imiş. Bundan sonra o məsələ dəyişib deyir ki, Ermən əsgərlərinin günündədir konstruktiv təklifdir. Bəs belə bir misal da var, itiyəsini tanımır. O nə demək idi? Vəlaw elan söhbətdir. Ermənistan əsgəri komandirini tanımaya bilər. Çünki əsgər deyil, dağdan dərədən yığıblar. Amma biz Yəmzəm şətanı yarırıq. Heç vaxt unutmuruq. Çox təşəkkür edirəm vaxt ayırıb verilişimizə qoşulduğunuz üçün. Hao. Azərbaycan və Ermənistan rəhbərləri bir gün fərqlə xalqlarına müraciət etmişdilər. Cəfədəki real vəziyyəti bilməyin ən düzgün yolu bu iki müraciəti tutuşdurmaqdır. Onda aşkar görünürdü ki, Paşinyanın nitqində qorxu, həyecan, təşviş, vahimə, cənab Əliyevin müraciətində isə güc, əminlik, qətiyyət və qələbə notları vardı. Hazırda bu təkcə iki rəhbərin yox, iki ölkənin, iki xalqın və iki cəmiyyətin də ümumi əhvalının fərqləridir. Ermənilər müharibənin dayanması, Azərbaycanlılar isə torpaqlarımız qaytarılmadan dayanmaması üçün döyürlər. Ermənilər müharibənin dayanmayacağından, Azərbaycanlılar isə torpaqlarımız tam qaytarılmadan dayanacağından qorxurlar. Başqa heç nə bizi qorxutmur. Nə verə biləcəyimiz qurbanlar, nə müqaviətlə də atılan erməni raketləri. Son günlərdə Qara Qabağ savaşa tərəfində bir qədər tam aydın olmayan diplomatik fəaliyyətin artması insanlarda narahatlıq yaradı və sosial şəbəkədə müəyyən şayələrin yayılmasına səbəb oldu. Vaxtilə Trumpun sayəsində siyasi leksikona Twitter diplomatiyası termini daxil olmuşdu. Paşinyan isə yəqin telefon anti-diplomatiyası ifadəsinin səbəbkarı olacaq. Onun müxtəlif dövlət başçılarına dayanmadan zəngləri vurması və əlinin boşa çıxması artıq bütün dünyada lətifə mövzusudur. Bu ondan xəbər verir ki, Azərbaycan diplomatik cəbhədə də əvvəlcədən hazırlığını görüb, amma əlbəttə də ermənilər gecikmiş də olsa vəziyyəti dəyişməyə çalışır, bütün qlobal resurslarını şəhsalladılar. Diplomatiya strateji yüksəkliyi deyil ki, tutub orada möhkəmlənəsən. Bu canlı prosesdir. Vaxt uzandıqca Ermənin pələstənlərin maskaları cırılır, özünü ifşa etmək üçün birtə hallar dişlərini sıxaraq dözməyib ağızlarını açırlar. Bura Amnesty International kimi beynəlxalq təşkilatlardan tutmuş, ayrı-ayrı ölkələrin müxtəlif qurumlarına, siyasətçilərinə qədər çoxları daxildir. Ermənlərin istədiyi odur ki, beynəlxalq ictimaiyyət bu haqqda daha çox danışsın ki, mövzu getdikcə dünya siyasətinin yuxarı mərtəbələrinə qalxsın. Biz bir şey bilməliyik. Azərbaycan qadışsına hərbi yox, siyasi məqsədlər qoyub. O məqsəd ölkəmizin ərazi bütövlüyünün bərpə olunmasıdır. Buna təminat verilsə, müharibə hər an dayana bilər. Müharibə coğrafi xəritədəki hansısa obyekt yox Siyasi müstəvidə həmin təminat əldə olunana qədər davam edəcək. Amma nə qədər ki, ərazilərimizin azadlığına daşdan keçəcəyi qədər ciddi zəmanət verilməyib, Azərbaycan əsgərlərinə qabağını heç kim ala bilməz. Bunu hamımız görəcəyik. O vaxta qədər isə məhkəmə o.